Ərdiyən nazirimiz toyuq-cucə biznesindən məşğulduda. Bizim bütün mən bunu təkrar-təkrar kimin haqqını danışdığını eşidirsiz? Əvəz Zeynalın həbsində maraqlı olan o qədər namus adam var Azərbaycan da bəzi fərqli şəxslər arasında. Təbidir var. Əvəz ancaq haqq qoya bilər. Həzin vətənlər. Bu vəziyyətdən Əvəz kimi namuslu bizim zəllalarımızı Yelnur Məmmədov kimi zabitlərimizi yalnız xalq qoruya bilər. Baş gedicəz. Öl ölkəmiz tamamilə işğal altındadır. Tamamilə. Bir özünüz sual verirsiniz ki, a bu bu cəmiyyətdə kimdir bu cəsarət sahibləri ki, Yelnur Məmmədovu həbs elətdirir. Adam eybilə noksanlara deyil, ordudakı noksanlara deyil. O adam həbs edilir qanunsu olur. Kimdir bu adamlar? Kim arxalanıqlar ki? Əmir Qafarov, İlməzovlar, Əli Əliyevi söz doğruları dediklərindən görə həmişə deyillər. Kimdir bu? Kim arxalanıqlar? Ya görə bir arxaları var. İlməlinin arvadı və istalam istamam. Necə ki Mehriban adlı qadın var Azərbaycan da. Mehriban Əliyev adı söz sahibi var. Bu iş düzələsi deyil, onu bilinsiz. İlməlinin arvadıdır bütün bu şeylər hamısı ilə bunlardır. Kim belə düşünürsə ki, guya Əlnur Məmmədovun həbsindən onun haberi olmuyor. O özünü mən üzüş de mənim eşek hesab edir o adam. O eşeğin təkidir. Başa düşdür məni. Bu ölkədə Elnur Mehmetov kimi bir adamın, Polkovnikin və yaxud da İlham Astaroğlu kimi bir adamın tərtər bu da cinayəti təhqiqatə açan bir adamın həbsi yalnız İlham Əliyev bağlıdır. Tertede baş veren cinayet İlham Aliyev'le bağlıdır. göstəriş verib, mərzur ediblər, yanlış əmr verib, yanlış əmr verib, sonradan baxa düşəndə ki, əmr yanlış olub, ölüm çoxdur, haqq qaxa bilirsə bu, saxlayıb. Özü verməyib, saxlayıbdı. Bunun bir başqa əzarı yoxdur təəssüfətənlər. Bir şey hamı bunu bilməlidir. Ölkəmizdəki real vəziyyəti siz bilmirsiniz dostlar. Özü göstəriş veribdir, şahsan özdə dayandırıb və prezidentin yanında və prezidentin şəxsi nəzarətində olan açım məlumatlara baxın. Azərbaycan prezidentinin şəxsi nəzarətində olan biri kimi təqdim ediblər. Və həm də prezident yanında qaldırılıb. Və həm də prezident yanında qaldı. Budur. Bu yaramaz pikağa dölü, bunu haqqı müdafiə etmək üçün demir, bunu şantaj üçün deyir. Amma həqiqət budur. Bunu ilhamlı bir üzədir idi. Onu məruzə ediblər. O da deyir, "Gəlin öldürün." Belə bir fars dinə izlədim. Bunlar şey məfəli. Onu və mərzul olmuşdu ki, ordunun daxilində sözə baxmayan adamlar var, meydan zabitlər var, nələr var, nələr var, onlar təbə deyillər, onlar müharibəni davam etdirmək dilidilər. Hətta belə məlumat var ki, ona çatdırıblar ki, orada deyirlər ki, bu falan söyüşlə, bu alça falan gəsə biz əvvəldə həll eləməsək, Qarabağ azad elə bilməyəcək. Bu imkan vermir. Belə şeylər olub o vaxtı. Bu vaxt. gün də Elön Məmmədov həbs edədir. Məqsəd yenə yəni deyirəm səni susub qorxutmaqdır xop mexan yoxdur ki, baxıya haqqı deyə nə tuturlar. Bir oldu İlham Aslan o getdi, Ələli getdi, İlham Aslan o getdi, Əbilqafar o getdi. Bu getdi. O biz getdi, səb o biz edəcək. Bu nə vaxta qədər davam edəcək?